Biz yaddan çıkmışız. Bu ofis değil, ümumiyyətlə yaddan çıkıp. Səbail'in fevqalade hallarından mən soruşdum ki, ya bala, bu bina 10 dəqiqəyə yansa, buradan salamat adam çıxartmaq olar, dedi, 2 dəqiqəyə də çıxartabilirsiniz. Dedim, indi bizim burada yanıb gecəyle kül olmağımıza sən zamin ola bilərsən, dedi ki, xeyir. Kanalımıza müraciət edən məcburi köçkünlər bildirir ki, Səbail rayonunda taxta yataqxanada təhlükəli vəziyyətdə yaşayırlar. Onlar bu barədə aidiyyatı orqanlara müraciət etsələr də, daha təhlükəli vəziyyətdə yaşayan köçkünlərin köçürüldüyünü, növbə çatdıqdaysa onlara da mənzil verəcəyini bildirirlər. Lakin şikayətçilər bildirir ki, uzun müddətli heç bir xəbər yoxdur. Zentə şikayət eləmişdi, ərzə vermişdik. Adil müəllim gəldi, bizlə söhbət elədi, sonra dedi, gedirəm Qaşınkoma, Rövşən Rzayev cənabından görüşüm, sizə məlumat verəcəm. Getdi, görüşdü, sağ olsun. Gəldi də bizə dedi ki, görüşdüm, səhər sizi qəbul edəcək. Səhər getdik, qəbul elədi. Dedi ki, axsaq qal. Adil müəllim gəlmişdi, xahiş elədi, nəzərə alarıq. Əgər qobuda sizi yerləşdirə bilməsəm, sosialda 6 dənə sosial bizə bina verir. Orada sizi ilin ortasına kimi yerləşdirəcəm. Biz dedik ki, ilin ortasına kimi yönləşdirəməsən də, axır ki, 2018 qutarana kimi, dedi, yox, bəlkə də 3 ay yerləşdirdim, bəlkə də ilin axırına. Qobuda yerləşdirməsəm, hökman, yasamalda sizi yerləşdirəcəm. Ondan sonra dəfələrlə getdik, qəbuluna mümkün olmadı. Ərzə də verdik, mümkün olmadı. O söhbətdə heylə bağlandı. Bununla da biz əminik ki, bizə ev məsələsi yəqin ki, qaranlıqda qaldı. Taxta binadır. Taxta binanı heç olmasa başa düşürük. Çadır köçməlidir, sonra dəmir köçməlidir, sonra taxta, sonra daş. Hamısı bizimdir, hamısı da bizi kimi qaşqındır. Yox, ərheylə imkan yoxdursa, elə heç olmasa vətəni gedə qalaq. Desinlər, qardaş, gedin vətəninizi alın. Bizim vətəndən başqa da umut yerimiz qalmadı. Kəlbəcər rayonunun məcburi köçünüyəm. 93-cü ildə Murovdağdan göndərişlə göndərilib gəlmişik, burada məskunlaşmışıq. Həmən verdikləri kağız bu saatda durur məndə. Bizi yerləşdirdilər buraya. Bizlə o vaxtdan bu vaxta kimi maraqlanıb Əhbərov sahib, bir də maraqlanıb bizlə bizim deputatımız olub Ağalarov Əlövsət İbrahim oğlu. Ondan başqa bizlə kim maraqlanıbsa, bizlə bizim qayğımıza kim qalıbsa, desin ki, niyə yalan danışırsa, mən qalmışam sənin qayğına. Yayın istisidir indi, bu saatı istidən bişirik. İçəridə plitkadır, yandırırsan, içəri isinir, çıxırsan çölə. Qışda da soyuqdan qırılırıq. Ulu öndərində, Allah ona rəhmət eləsin qəni-qəni, Ulu öndərində belə bir fərmanı olmuşdu ki, ilk öncə çadır şəhərciklərini köçürmək lazımdır, vagonları köçürmək lazımdır, sonra taxtaya keçmək lazımdır. Vagon da köçdü, çadır da köçdü, taxta qaldı daş bina, hamısı yerləşməlidir. Amma da bu qədər belə də insafsızlıq olmaz. Vatandaşda başladılar daş binadan köçürməyə, sevindik ki, biz də köçəcəyik, köçə bilmədik. Qaşınkoma dəfələrlə getmişik, Nazirlər Kabinətinə dəfələrlə getmişik, Ələsənovun qəbuluna dəfələrlə getmişik. Ha, köçürəcəklər, köçürəcəklər. Sonra fəvqəladə hallara bizə Qaşınkomda dedilər ki, 20-si yanvarda dedilər ki, sizin bina yararsız vəziyyətdə deyil, yaxşı vəziyyətdədir, qamışda yaşayanlar sağlı köçürür. Fəvqəladə hallar Nazirlər Kabinətinə ərzə verdik. Nazirlər Kabinəsi oraya müraciət elədi, onlar gəldi Səbailin fövqələdə halları ilə bir yerdə, birlikdə baxış keçirdilər. Təsdiqlədilər də ki, həqiqətən yararsızdır. Sakinlər rayon icra başçılarının onlarla maraqlanmadıqlarını da əlavə edirlər.
Parmağın Zəngilanın icra batısı, parmağın qatdasın ki, mənim sakinlərim, mən biləm harada kim yaşayır. Zəngilandan var, Füzulidən var. Barbat çağır məni ki, gündə. Qoymadın gedək, ev alaq, şikayət eləyək, ev alaq. Mən onun yolunu kəsməmişəm, nə də əlini tutmamışam. Yastıq heç götürməmişəm. Bax, Rafailin qızı burada yatır, mən də burada yatırım. Gör, paltar maşını. Gör, bir damcı yer. Dərmanları gör. Özüm də kər xəstəsi. Bu da bir qoxuna. Altı adam da buraya baxır. Bu altı dənə qarmaq. Bu altı dənə qarmaq. Bu binanı yandırsa, bunun axırı nə olar? Evsizliyi mən görmüşəm. Gəncədə 2014-cü ildə ev paylanan vaxtı Aqil Məmmədov icra başçısı bizim polisin mavininə mənim anamın kalyaskasını 3-cü mərtəbədən tullatdı yerə. Mənim anam onun qapısında götürüldü. Ev nədir? Arvada bir ev verərlər. O ev ala bilmədi, mənim də əminəm ki, mənə ev verməyəcək. Yaxşı ki, elə Səbail icra hakimi var. Yaxşı ki, Əlövsət var imiş. Yaxşı ki, sahib Əhbərov var imiş. Xeyşər yerimizin tikilməsində sahib Əhbərov cibindən pul çıxartdı, verdi. Rəhmətli Hüseyin kişi, əziz kişi, onlar haqq dünyada, mən nahaq dünyada. Bəlkə kimsə dəyərməndiymişəm o xeyşər yerin. Xeyr. Əhbərov sahib. Üstünün də şifrini o rayondan indi hardan aldı, kimdən göndərdi bilmirəm. Şikayətçi yaşadıkları binanın çürüməyə doğru getdiyini bildirir. Əlavə edir ki, artıq taxtaların arasında ot bitməyə başlayıb. Artıq ot bitirir taxtanın içində. Taxta ən gözəl kübrədir də, orada ot da bitəcək ki, bu bizim işıq şitimizdir. Onsuz da qəzalı vəziyyətdə döyür. Bütün binaların hamısı bu qaşqınlar yerləşən qəzalıdır. Daha indi heç olmasa arada bir dəfə taxta bina köçürsünlər. Bakıda da taxta bina bir dənə buradadır, bir dənə də o tərəfdə Laçınlıların. İki binadan taxtadan başqa falan. Vətəndaşlar yataqxananın bir otağında yaşadıqlarını və əlavə mətbəxlərinin olmadığını qeyd edir. Əlavə edirlər ki, insanlar otaqda yer olmadığından əşyalarını dəhlizə yerləşdirirlər. 2 metr, metr yarım, yəni qoy 2 metr en olsun, 3 metr də uzunu. Burada yatırıq, burada yeyirik, bura xaladendir, bura produk, hər şey buradadır. Yatmağımız, durmağımız, bu şifanerimizdir güya, paltarlarımızdır güya. Yığırıq. Gördüyümüz gün budur. Otururuq, həm dururuq. Hətta burada qonaq da qəbul edir. Tabi, hər evin bir dənə plitkası var. Taxanda da çırpacır, yanıq. Plitkalar zamkan yerir, yanıq. Bura birinci mərtəbənin koridoru. Cəmaat yer yoxdur deyil, koridora yığıyor, beşik. Araya yığmalıdır, çölə çöhməli döyüşür. Bütün hamıda hamı. Hamı narazılıq edir ki, biz çoxdan köçmüşdük. Biz başımıza çərə qılmışdık. Sən bizi alladırdın ki, ay böyüm bizi köçürürlər, ay səhər bizi köçürürlər. Bu da, neçə dəfə mənə demişsən, sən utanmırsan, axsaqqal kişi bizi alladırsan. Demişik, hamız demişik. Nasıdır? Həm şiqafıdır. Və belə də haqsızlıq olmaz da. Köçürülməyəcəkdir, heç olmasa desinlər ki, sizdə köçürməyə imkan yoxdur. Və yaxud desin ki, yığılın özünüz, öz cəmaatınız.
silahlandıraq, gedin torpağınızı alın, kəlbəcərinizi alın, orada da yaşan. Məmniyyətlə gedərik. Yaşımın çox olmağına baxma yine, o cavanlardan qabağa gedəcəm mən. Axır ki, vətən alınsın, gedək rahat yaşayaq. Bu yaşayış deyil, bu da yaşayış deyil bu. Bu da kaldır. Qoxuna, 6 nəfərin, 6 adamdır, 6 dənə plitkadır. Bu 6 plitka, hansına deyəsən ki, plitkanın birini saxlayaq, kabellər qızmasın, kabel qızır. Plitkalar var da elə, 1, 2, 3, bu da 4, bu da ha. Yemək pişəndə mənim... Biraz əldən dur, oranısı. Yemək pişəndə mənim əlim qalır ürəyimdəki... Vay Allah, bu saatı bir hadisə baş verdi. Maraqlanan yox, bir şey eləyən yox. Dibləri çək, dibləri çək, dibləri, krisə gələn yeri. Ben oram çək. Sədiqə, Reydanə, Aygül, Elmura, 3-4 dənə kilit qalır. 5. Biri də burada olaraq. Anın biri. Keçi sıvır piyada. Bak, bu da, bu da qoxunanın biri. Plitkalara bak, bu yansa, bu tahtanın ikili tahtadır, kalın değil, ikili tahtadır, yani iki dakika bak lazımdır. Hava da içtidir, hem de toktan istifade edilir. Bu boyda evde yaşayır, bu aile, iki, dört aileden ibarətik. Bak burada yaşayırıq, iki tane soldat böyüdür, bu evin yersi. O gece bak pencereni görürsünüz. Bak buradan cennetler açtı. Sözübəri Allah rəhsaldı ki hele çölüz açtı. İçeriz açtı uşaqları kırmadı. Yeke sal şişedi. Bak bu boydaca otakta eni 2 metr uzunu da 3 metr yerde uşaq saldat böyüdür. 2 tane oğlan uşağı. Yağanda da ki 8 yere qal koyruq. Enine de çekin boyuna da çekin. Bak bu vəziyyətliyik biz. 4 nəfərin yatacağı da budur, qonaq otağı da budur, yataq otağı da budur, kuxunası da budur, ondan sonra mətbəxi da budur, hamısı budur. Bizim kuxuna, bak bu vəziyyətdədir. Vanlikdə odur, kuxuna da odur. 4 nəfər burada yemək pişirir, 4 ev. 4 ev, 5 nəfər. Özə tox peçindən, plitkadan istifadə olunur, Allah göstərməsin. Oldu da birdən yemək üstündə qoyub yedirlər. Bacar oldu. Qalacaq düzlərdə biz.